Laçın şəhərində Zəfər günü xüsusi coşku və sevgi ilə qeyd edilir. Həqiqətən Laçında bugün xüsusi əhval-ruhiyyə, yüksək əhval-ruhiyyə var. 30 ildən sonra ilk dəfə olaraq Laçında bayraq günü, Zəfər günü qeyd edilir. Çox şadıq, çox sevincliyik. Bu gözəlliyə şahid olmaq da başqa bir qürur vericidir. Uşaqlar da bizlə, anam, atam, hər birimiz Laçın sakini və çox sevinirik ki, bu gözəlliyə şahidik biz. Özümü bir təhər saxlayıram ki, ağlamayım. Mənim ən gözəl günlərimiz, bizim cavanlığımız burada keçib. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların qabağında baş əyirik. Bundan gözəl nə ola bilər ki? Azərbaycan ordusunun qabağında baş əyirəm mən bir ana olaraq. Ki, bax, belə bizim ordumuz, bizim torpaqlarımızı alıb 30 ildən sonra bu gözəlliyi bizə yaşadıb. Çox xoşuma gəlir. Mənzərəsi qəşəkdir. Mən bura parata baxmağa gəlmişəm, iştirak eləməyə gəlmişəm. Bizə babalarımız, nənələrimiz danışırdı. Amma gəlib görür ki, həqiqətən də yəni 30 ildən sonra hələ az danışılırmış. Yəni bu gözəlliyə baxdıqca insan baxmaq istəyir. Qürur hissi keçirdirik. Vətən dedikləri his budur ki, biz yəni ancaq burada olmaq istəyirik. Əskərlərimizin yəni o məğrur duruş həqiqətən insana qürur verir. Yəni onların duruşu, baxışı belə insana güvən verir. Həyətimizdən baxanda yəni görsənir ki, sərhəddə də bizdə. Amma yəni İçimizdə bir damcı da olsun belə, yəni o necə deyərlər, narahatçılıq yoxdur. Çünki o rahatlıq, o qüruru, o rahatlığı bizə öz ordumuz, öz əskərlərimiz verir.